Komanda olaraq motivasiyamız datanın real problemləri həll etməsidir. Məsələn, doğru seqmentləşmə kampaniyalarımızın effektivliyini artırdı. Süni intellekt isə bu prosesi sürətli və daha effektiv etdi. Data ilə işləmək sadəcə hesabat hazırlamaq deyil. Bu biznesin hər addımına təsir edən bir gücdür. Düzgün analiz olunmuş məlumat yeni imkanlar yaradır, qərarların keyfiyyətini artırır və biznesə real fayda verir. Bizim məqsədimiz datanı praktik qərarlara çevirmək və hər kəsin məlumat əsaslı qərar verməsini təmin etməkdir. Bu yol daim öyrənmə, yeniliklərə açıq olma və komanda işi tələb edir. Məhz bu səbəbdən sadəcə texniki bacarıqları deyil, analitik düşüncəni, yaradıcılığı, həmçinin əməkdaşlığı da yüksək qiymətləndirir. Hazırda data ofisimiz böyüməyə davam edir və komandamıza yeni istedadlar axtarışındayıq. Əgər sən də data sahəsində inkişaf etmək istəyirsənsə, gəl bir yerdə böyük işlər görək.